Çok sağ olun. Mükemmel güzel ilesin. Teşekkür. Çok sağ olun. Ekranda lakili. Çoklu çoklu. Geceler seher seher yine bu başladı. Ekran lakili. Ateş parçası. А что вы это взяли? С чего? С чего вы это взяли? Onun neyi var? Onun neyi var? Onun neyi var? Dünenin o mana düşüp değil mi? Bu neydi? Не видите. Фариз Аббасов. Анкетин бош калып, деясен. Анкет бош калып. Кешен көздәребез аны. Ой, Аллах, бу лап шейри. Кадал каймыш, бу. По глазам даже он видит. Продолжайте в этом же духе. Саван, еще что сам? Эще не си язык такой ясный был. Пой. Че могла да псяне? Do you love me? Biri yazıb ki, why do you love me? Deyir, niyə məni sevirsən? Üzümüzü təmizləyək. Sən salam da vermirsən. Sən inanırsan ki, yazılanların çoxu düşmür burada. İnan da ona yəni. Hamı gəhər eyni şey yazıb. Bilmirəm, TikTok-a nəsə olubdur. Yazılanların çoxu düşmür ekrana. Bu kimdi? Меня зовут никак. Kız nənəmin də xoşu gəlsin. Bəxtə ver mənim başa. Əsas nənədir. Əsas nənədir. Nənənin xoşu gəlir, hepsi o. Babanın xoşu gəlməsi də olar. Değil ki. He, biraz var durmuşam, uyanmışam. Bakmışam, ne bileyim ne deydi. Life is one day is amazing. Valla ben ne kadar da desem bugünle yaşayacağım, ben de alınmır da o. Ekranla gelin zahmet olmasa çoklu çoklu. Nece size cavanlar ne var ne yok. Da, мне тоже сказали вчера. Индийская красавица. Hiç sevmisen sen. O kadar. Her gün birini seviyorum ben.
Ekran tıklayın. Tıklayın. Güzel blok edeyim. Ama ben bunu blok edemiştim bakalım. Ne gelir? Ümmet sana da göndereyim ama aşağıın yana. Blok edeyim. Çünkü bize sen kimse lazım değil. Git kal biraz blokta. Ne hayır var ki 2009 profiline geleceğiz da. Şimdi profilleri de boş ver onu. Günaydın. Kaç sene yazır kim ona cevap verir? Dur da şeyde kaydedesin burada. Paylaşsın. Bilmirsiniz. Bu da özü deyir, özü gülür. Çok sağ ol. Bir şey yoktu.